hamilələrdən qorunmaq üçün tabletkaların istifadəsi. Bu menopozu süni sürəti uzatmaq üçün bu həblərdən istifadə edirlər illərlə. Bilməsəm heç nə olmayacaq. Bilsəm problem olar. Təbii ki, onkoloji xəstəliklər qısa müddətə sağalan xəstəliklər deyil. Bir neçə illərdir ki, Azərbaycanda orqan qoruyucu əməliyyatlarını, həm onkoplastik əməliyyatlarını, həm rekonstruktiv əməliyyatlarını da icra edirik. Bəli, orqanizm ikinci bir xərçəngə tutulmaq ehtimalı da var. 20-21 il əvvəl yoxladığım vaxtda olan xəstələr var ki, hansı ki bizdən öncə kimsə onu müalicə etmişdi. Bizim yanımıza yoxlamalara gələn xəstələrimizdən indi sağ olan xəstələrimiz var. Ağrısı olurmu? Sütbəzi xərçəngi. 23-cü ildə olan kongresimizdə isə 65 spikerimiz var idi. Yenə də Avropadan, Amerikadan, bu dəfə Asiyadan da qonaqlarımız var idi. Və bu il inşallah 3-cü sütbəzi kongresini hazırlayırıq. Bütün Azərbaycan ginekologlarını, bütün radioloqlarını, diaqnostiklərini, tümür ginekologlara, endokrinologlara, nevropatologlara, dietologlara, yəni hamısına ehtiyacımız var. Bölgələrimizdə olan həkimlərimizi unutmamaq üçün onlar üçün də aylıq webinarlar, aylıq toplantılar, konferanslar təşkil edirik, qorxmasınlar. Çünki süd vəzi xərçəngi qorxu xəstəlik deyil. Qadının sayəsində dünya çox daha rəngli, çox daha gözəldir. Hər vaxtınız xeyir. Qadın dünyanın ən mistik varlıqlarındandır. Və yəqin ki, kişilərimiz də bunu qəbul edir ki, məhz qadının sayəsində dünya çox daha rəngli, çox daha gözəldir. Amma təəssüflər olsun ki, bəzi xəstəliklər var ki, bu sadəcə xanımlara aiddir və bununla mübarizə aparan mütəxəssislərimiz də var. Hər zaman deyirəm, Səhiyyə televiziyasının xəbərlərinin xüsusi buraxılışında görkəmli alimlərimizi sizə təqdim edirəm və mənim üçün xüsusilə özəl olan odur ki, bu alimlərin içərisində, bu səhiyyə fədailəri içərisində xanımlar da var. Və bu cür görkəmli alimlərimizdən, xanımlarımızdan biri, həm də eyni zamanda sosial fəaliyyətlə məşğul olan bütün cərrahiyyə əməliyyatlarından ziyadə, həm də öz sahəsinin elmi cəhətdən inkişafı üçün, ölkəsində daha mütərəqqi müalicələr yaratmaq üçün əlindən gələni eləyən bir xanım qonağımızdır. Azərbaycan Tibb Universitetinin Onkologiya Kafedrasının doçenti, onkoloq, cərrah, mamoloq, eyni zamanda Süd Vəzi Xərçəngi Mütəxəssisləri Assosiasiyasının həm təsisçisi, həm vice-prezidenti Həqiqət xanım Vəliyeva qonağımızdır. Xoş gəlmişsiniz, doktor. Teşəkkür edirəm, çox sağ olun dəvətiniz üçün. Doktor, əvvəl ondan başlayayım ki, həkimlik çox məsuliyyətli və öhdəliyi ağır bir peşədir. Xanımlar üçün xüsusilə cərrahi yönü götürmək iki qat stres, iki qat ağırdır. Və düşünəndə ki, bir qadın, başqa bir qadının gözəllik timsalı sayılan orqanında əməliyyat eləməlidir və onun həyatına ya üzü bu yana, ya üzü o yana bir addım atmalıdır. Bu, bir qadının çiyinləri üçün çox ağır məsuliyyətdir. Bu öhdəliyi öz üzərinizə götürməyə necə cəsarət tapdınız? Çox sağ olun. İndiyə kimi bu sualı mənə verən olmamışdı. Nədən südvəzi mütəxəssisi oldun? Əslində, məncə südvəzi xəstəlikləri qadınların çox yayılmış bir xəstəlik olduğundan, çox aktual bir xəstəlik olduğundan və qadın olaraq qadınları daha çox anlaya bilərik deyə bu sahəni seçməmdə bunun da təsiri olmuşdur. Və mənə belə gəlir ki, həm süd vəzi xəstəlikləri elə bir problemdir ki, təkcə xəstəliyin fiziki olaraq insanın gücünü, qüvvəsini azaltmır, tükətmir. Həmçinin psixoloji olaraq, ruhi olaraq, yəni çox bilirik ki, süd vəzinin rolları çox böyükdür qadın orqanizmində, onun həyatında. Və məncə qadın olaraq bunu anlamaq daha çox, yəni düzdür, bizim kişi həkimlərimiz də var, amma qadın olaraq daha bunun öhdəsindən yaxşı gələrik, daha yaxşı anlayarıq. Yəni bunun da əsas rollarından biri olmuşdur, səbəblərindən biri bu olmuşdur. Ümumiyyətlə, süd vəzi xəstəlikləri çox geniş yarmışdır. Tək burada süd vəzinin onkoloji xəstəlikləri deyil, həmçinin xoş xəstəli problemlər də var ki, bunlar daha çox üstünü təşkil edir. Ümumiyyətlə bilirik ki, onkologiya içərisində süd vəzi xəstəlikləri ilk öncə ən çox ağciyər xərçəngi birinci yerdə durursa da, son illər süd vəzi xərçəngi xəstələrinə sayına görə onu keçib, ağciyər xərçəngi keçmişdir, bəli, keçmişdir və bu da bunu bu sahə ilə məşğul olmanı daha aktual edir və biz də çox yaxşı düşünmüşük ki, daha ehtiyac olan, tələb olan bir sahəni seçmişik. Doktor,
Yaranma səbəbləri haqqında xərçəngin kifayət qədər böyük araşdırmalar, tədqiqatlar aparılır və bəziləri immunitetin hədsiz düşməyi ilə bağlayır, bəziləri stres fonunda bu cür hüceyrələrin yaranmağı haqqında. Bəs sizin müşahidələriniz, təcrübələrinizlə deyir, əlbəttə dünyanın elmi bundan məşğuldur, amma hər həkim, xüsusilə sizin kimi tez-tez cərrahi işləri ilə məşğul olan həkim, bu əməliyyat elədiyiniz xanımlarda ümumi bir xüsusiyyət mi deyim, həyat tərzi mi deyim, qidalanma şəkli mi deyim, var mı ki, deyirsiniz, bax, məhz bu cür xanımlar daha çox meyillidirlər ki, südvəzi xərçəngindən əziyyət çəksinlər? Bəli, təbii ki, bunların hamısının bir çox faktorları var, elmi əsaslar var, öyrənilmiş. Amma yəni artıq mən 21 ildən artıq ki, südvəzi xəstəliklərlə məşğul olan bir həkim kimi bunu bəzi məsələlər var ki, buna qarşı bizim də öz fikirlərimiz yaranıb. Hansı ki, bəzi fikirlər var ki, elmdə bunlar hələ də bəzi 50% alim bunun təsdiq edir, 50% həkim bunun əksinə çıxır. Yəni hələ tam sübuta çatmayan səbəblər var ki, amma bu səbəb həqiqətən biz praktikamızda görürük ki, təsiri var. Misal üçün, bir misal çəkim, deməli nümunə göstərim. Oral kontraseptivlərin istifadəsi, yəni hamilələrdən qorunmaq üçün tabletkaların istifadəsi və yaxud da əvəzedici hormon terapiya, hansı ki, bir çox qadınlar erkən menopoza girdikdən sonra bu menopozu süni sürəti uzatmaq üçün bu həblərdən istifadə edirlər illərlə. Artıq bunların çox diskussiyalı məsələlər olsa da, biz öz praktikamızda belə xəstələrimizi çox görürük ki, həqiqətən də bu hormonal preparatları istifadə edən qadınlar arasında bu xəstələrin əmələ gəlməsi və yaxud da hər hansı bir xanım olub ki, bizim nəzarətimizdə olub, illərlə gəlib, hər şey normal olub, müəyyən dövrdən sonra bu problemin əmələ gəlməsi, yəni xərçəngin əmələ gəlməsi dövründən biz onu izləmişik ki, həqiqətən də yəni, öz praktikamızda bunu görürük. Yəni, sübut olunmamış səbəbləri işlədikdə bunlardan birini misal çəkirəm. Məşhur bir deyim var, deyir ki, insan xərçəng kütləviləşməyib, sadəcə olaraq insanlar çox yaşadığı üçün xərçəng yaşına çatır. Bəli. Ola bilərmi xərçəng bir növ qocalığın göstəricisidir? Yoxsa o qədər yaşı cavanlaşıb ki, bu deyim öz aktuallığını itirir? Yox, əslində belə bir deyim var. O həqiqətən də, yəni məntiqli fikirdir. Baxmayaraq ki, xərçəng xəstəliyi həm gənclərdə, həm uşaqlarda, həm yaşlılarda olur, amma hər orqana məxsus olan xərçəng tipləri var ki, onun müəyyən yaş xüsusiyyətləri var ki, hansı yaşda daha çox rastlanır, daha çox rast gəlinir. Bunlardan biri südvəzi xərçəngidir ki, südvəzi xərçəngində birinci risk amillərindən biri yaşdır. Yəni yaşlandığında bu xəstəlik daha da artır. Ona görə nə qədər uzun ömürlü olduqca bu insanın südvəzi xərçənginə tutulmaq ömürlük 12% riski varsa hər bir normal qadının ömrü boyunca artıq yaş daha çox 80-lardan, yəni daha yüksəklərə getsə təbii ki bu faiz daha artacaq. Çünki 12% 80 illik yaş dövrünə görə hesablanmışlar. Uzun müddətdə bu faiz daha yüksək olmuş olacaq. Deməli, bu yaxınlarda Qazaxıstan mütəxəssislərindən bir yerdə elə Səhiyyə televiziyasında bir tədbir keçirdik və siz də orada qeyd elədiniz ki, digər mütəxəssislər kimi bu problemlə mübarizə aparmağın ən doğru formalarından biri onun erkən zamanında aşkar olunmasıdır. Bir qadın check-up'dan hansı müddət, hansı intervalda keçməlidir və neçə yaşından sonra? Demək, bu yaşdan asılı olaraq fərqli olur və digər, məsəl üçün, genetik bir ehtimal olan qadınlarda başqadır. Yəni, hər qadının onu həkimi təyin etməlidir ki, hansı yaş dövründən, hansı müayinələri, hansı intervalları keçməlidir. Bunu təyin etməlidir ki, hansı qadına, hansı qadın, hansı risk qrupasına aiddir. Aha. Və bu hansı müayinələrdən, hansı yaşda, hansı intervallara keçməlidir. Yəni, bu hamıya standart deyil. Amma ümumiyyətlə, belə bir südvəzinin screening üsulu olan mamografik müayinədə demək olar ki, bunu standart olaraq 40 yaşından yuxarı xanımlar, sağlam xanımlar ildə bir dəfə mamografiyadan və yaxud 2 ildə bir dəfə mamografiya müayinəsindən keçirlər. Amma burada belə istisnalar var. Elə bir qadın ola bilər ki, 40 yaşında, hətta 45 yaşında, 50 yaşında onun südvəzi mamografik müayinəyə həssas olmaya bilər. Bu müayinədən keçsə də istədiyimiz nəticəni almaya bilərik. Yenə buna görə bu müayinəyə həkim nəzarət etməlidir. Həkim ona təyin etməlidir ki, sizə mamografiya
tomoqrafiya deyil, sizə tutaq ki, maqnit rezonans tomoqrafiya, MRT müayinəsi dediyimiz bu müayinədən keçməlisiniz. Çünki sizin süd vəzinizin quruluşu daha sıxdır və burada mamoqrafiya müayinəsində müəyyən xəstəlikləri aşkar etmə bilərik, gizlənə bilər. Və yaxud da elə bir qadın ola bilər ki, tutaq ki, genetik bir riski var. Artıq o 25 yaşından müayinələrə başlayır. 40 yaşını gözləmir, daha erkən, digər yaş qrupları 10-15 il əvvəldən müəyyən müayinədən başlamalıdır. Ona görə hər bir qadın individual yanaşılmalıdır. Sadəcə həkimlik və cərrahlıqla məşğul deyilsiniz, həm də dediyim kimi verilişin əvvəlində sosial fəaliyyətlə məşğulsunuz və bildiyimiz qədəri ilə bu yaxınlarda Səhiyyə Nazirliyində çıxışınız olub və orada süd vəzi xərçəngi mütəxəssisləri assosiasiyası haqqında məlumat və bir də belə deyək, hesabat vermişsiniz, belə kiçik bir hesabat. Çox bilmək istəyərdim ki, bir belə işin gücün içində təsisçi də siz olduğunuz üçün bu sualı verirəm. Nə ehtiyac yarandı? Məhz mütəxəssisləri bir araya toplamaq. Bəli, çox sağ olun. Bu da bir vacib sahədir ki, çox istəyərdim buna da toxunaq. Demək, artıq 10 ilə yaxındır ki, ölkəmizdən kənarda, digər ölkələrdə olan kongreslərdə, kurslarda, workshoplarda iştirak edirik və orada hər bir ölkənin öz dərnəyinin, öz fondunun, assosiasiyalarının təmsil olunduğunu görürdük və bizdə yox idi. Düzdür, bizdə böyük bir cəmiyyətimiz var ki, Azərbaycan Onkologlar Cəmiyyəti var, hansı ki bu cəmiyyətdə bütün onkologlar daxildir, tək süd vəzi deyil, abdominal, ginekologlar, yəni onkoginekologlar, yəni bütün sahələr daxil olduğuna görə daha genişdir və üzərinə daha böyük yük düşür. Yəni süd vəzi ilə əlaqədar olan məsələlərin hamısını orada qısa müddət ərzində ancaq süd vəzinə məşğul olmaq olmaz, çünki başqa sahələrə də diqqət eləmək lazımdır və bu baxımdan sırf süd vəzinə məşğul olan mütəxəssisləri bir araya toplamaq, onların problemlərini dinləmək, nələr əldə etmək istəyirik, perspektivdə nələr düşünürük, nələr eləyə bilərik məqsədi ilə biz bu assosiasiyanın yaratmaq fikrinə gəldik. Nigar xanım Mehdiyeva və mən birlikdə bu assosiasiyanı təsis etdik və hal-hazırda bir çox işlərin artıq 2-3 ilə yaxındır ki, bunların üzərində işləyirik və bir çox işləri sanıram ki, həyata keçirtmişik. Həqiqət xanım, nə qədər üzvünüz var? Məhz sırf süd vəzi xəstəlikləri, mütəxəssisləri nə qədərdir ölkəmizdə? Əslində bunu dəqiq hələ sayını deyə bilməyəcəyik. Çünki burada niyə görə deyə bilmirik? Süd vəzi xəstəlikləri mütəxəssis deyəndə sırf burada bir cərrah, bir kimyoterapi, bir radioloq olmur. Süd vəzi xəstəliyi elə bir xəstəlikdir ki, bu multidisiplinar bir komandadır. Yəni burada kompleks formada müalicə olunur. Burada olan bütün Azərbaycan bütün radioloqları bizə burada süd vəzi xəstəlikləri mütəxəssisi ola bilər. Çünki hər bir adi ultrasəs müayinəsi gedən bir xəstə poliklinikada, xəstəxanada, özəl bir klinikada ultrasəs həkimlə yaxınlaşıb süd vəzi müayinə elətdirir. Və biz bu UZİ həkimlərinə bizim ehtiyacımız var. O UZİ həkimlərindən tutmuş terapevtlər, poliklinikada olan terapevtlərə belə ginekoloqlara, terapevtlərə qadın ilk olaraq onlara müraciət edir. Sonra ən sonunda heç kəs onkologiya gəlmək istəmir. Yəni ən sonunda onkologa müraciət edir. Halbuki hər xanımın 40 yaşından sonra mütləq bir həkimi olmalıdır bu baxımdan. Bu, biz istəyirik ki, tək onkologlar deyil, bu bölgələrdə, bu digər xəstəxanada olan mütəxəssislər də süd vəzindən olan bütün müasirlikləri bilsinlər, bütün yenilikləri onlara da çatdıraq. Onları Doktor, da... adi UZİ görə bilirmi, əgər bir problem varsa? Yəni, elə xəstəliklər var, onu ultrasəslə müayinə etmək qəti mümkün deyil. Bəzən olur ki, mamografik müayinədə o tapdığımız şişi biz ultrasəs müayinəsindən görmürük və yaxud da çox az hallarda olsa əksinə olan hallarda olur. Yenə də ona görə deyirəm, bu sahənin mütəxəssisi hamısını seçib hansı xəstəyi, hansı müayinə və hansı zamanda olmağını o qərar verməlidir. Və dediyim kimi, bu mütəxəssislərimiz bizdə geniş olduğuna görə bütün Azərbaycan ginekoloqlarını, bütün radioloqlarını, diaqnostiklərini, yəni orada MRT, maqnit rezonans tomoqrafiya, kompüter tomoqrafiyanın özü olsun, PET analizi olsun, elektron emisiya tomoqrafiya aparan həkimlərdən tutmuş ginekoloqlara, endokrinoloqlara, nevropatoloqlara, dietoloqlara, yəni hamısına ehtiyacımız var. Ona görə burada biz onu hələ say olaraq toplam deyə bilmərik. Mən belə başa düşdüm ki, sizin assosiasiyanın mütəxəssisləri sadəcə onkoginekoloqlar, mamoloqlar deyil. Deyil. Aha. Yəni məqsədimiz də ondan ibarətdir ki, süd vəzi xərçəngini A-dan B-yə kim müayinə və müalicə edirsə, bütün həkimlər daxildir. Müalicəsində hansı ki qadın ömrü boyu ərzində
hansı həkimə süd vəzi xəstə ilə əlaqədar yaxınlaşsa, o qadın həkimlərin hamısını bir arada toplayıb, onlarla ona görə bunu biraz daha sizin də sayənizdə, müarifləndirici proqramların sayəsində bunu daha genişləndirib, yəni hamını bir araya toplayıb, birləşdirmək, çünki güc birlikdədir. Bərabər olsa daha yaxşı öhdəsindən gələ bilir. Amma bildiyim qədərilə bugünə qədər artıq iki böyük konferans keçirilib. Məhz sizin assosiasiya tərəfindən. Bəli, artıq 2022-ci ildə ilk dəfə birinci süd vəzi xərçəngi beynəlxalq konferansı, kongresi keçirildi və bu kongresdə 30-a yaxın xarici spikerimiz var idi və Amerikadan, Türkiyədən, Avropadan spikerlər var idi və bunu birinci kongresimizi Breast Health Working International Group ilə bərabər keçirtmişdik. Hansı ki, bu qrupun rəhbəri Amerikada Pittsburgh Universitetinin bu tədqiqatlar, triallar aparan bölümünün rəhbəri idi və onlarla bərabər keçirmişdik. Artıq ikinci tədbirimizdə isə, 23-cü ildə olan kongresimizdə isə 65 spikerimiz vardı, yerli və xarici mütəxəssislər daxil. Yenə də Avropadan, Amerikadan, bu dəfə Asiyadan da qonaqlarımız var idi və bu il inşallah 3-cü süd vəzi kongresi hazırlayırıq, Beynəlxalq Süd Vəzi Xərçəngi Kongresini hazırlayırıq. Hansı ki, bu il kongresimiz SIS, Senoloji International Society, yəni Dünya Süd Vəzi Xərçəngləri Mütəxəssisləri Asosiasiyaların birləşdiyi bir asosiasiya. Bütün asosiasiyaları öz altında toplayan asosiasiyanın kongresi ilə bərabər keçirməyi planlayırıq. Və yenə də burada bir çox xarici spikerlərimiz olacaq ki, dünyanın hər bir bölgəsindən olacaq və ümid edirəm ki, Azərbaycanda bütün dediyim o mütəxəssislərimiz bura qatılacaq, daha bir-birimizdən təcrübələrimizi, yeniliklərimizi bölüşəcəyik, daha faydalı olacaq hər kəsə. Bu işin sadəcə insanlara həyat qaytarmağı ilə bərabər həm də başqa bir tərəfi də var, negativ tərəfi də var. Yəqin ki, elə siz həkimləri sadalayanda düşündüm ki, assosiasiyanızda ən vacib kateqoriyalı həkimlərdən psixiatrlar və psixoloqlar da olmalıdır yəqin ki. Bəli, mütləq. Çünki bizim xəstəlik həm yaranmasında stres faktorunun rolu var, həm müalicə əsnasında, həm müalicənin sonraki dövrdə mütləq bizim qadın psixologla, nevroloqlarla, psixiatrla sırf təmasda olmalıdır. Onların da dəstəyi ilə yəni bu vəziyyətlə mübarizə daha da yəni yaxşı həllini tapa bilər. Doktor, bəs müalicə prosesindən, yəni müayinə prosesindən sonra müəyyən olunur və artıq iki yolu var yəqin ki, kimyoterapiya və yaxud da əməliyyat. Əməliyyatları siz icra edirsiniz. Bu zaman bəzi şişlər var ki, bütövlükdə döşün götürülməsini tələb edir və bu halda təbii ki, xanımlar bu vəziyyətdə olmasın deyə bərpa işləri də görülür. Bu bərpa işlərində estetik cərrahlarla çalışırsınız, yoxsa bunu özünüz icra edirsiniz? Demək, bəli, əvvəllər bütün xəstələrdə orqanın bütünlüklə götürülməsi mastektomiya əməliyyatları icra olunurdu. Hal-hazırda daha çox orqan qoruyucu əməliyyatlara üstünlük verilir. Çünki elmin inkişafı ilə əlaqədar, digər kimyoterapiyanın, radioterapiyanın inkişafı ilə əlaqədar artıq orqanın götürülmədən də bu xəstənin sağalmasına nail olmaq mümkündür. Amma yenə də bəzi hallar olur ki, orqanın tam götürülməsinə ehtiyac qalır və son illər dünyada belə bir məfhum süd vəzi xərçəngi, süd vəzi cərrahı adında bir ixtisas yaranmışdır ki, hansı ki onkoplastik cərrah bu həm süd vəzinin onkoloji əməliyyatlarını icra edir, həm də süd vəzinin onkoplastik əməliyyatlarını icra edən cərraha deyilir. Və burada həm süd vəzinin onkoloji baxımından, həm estetik baxımından heç bir kompromisə getmədən ehtiyatlı qorumaq şərti ilə gözəl bir süd vəzi, kosmetik bir nəticə əldə etmək nəzərə tutulur. Bəli, mən bu əməliyyatları özüm edirəm və tək mən deyil, bir çox mütəxəssislərimiz artıq bir neçə illərdir ki, Azərbaycanda həm süd vəzinin orqan qoruyucu əməliyyatlarını, həm onkoplastik əməliyyatlarını, həm rekonstruktiv əməliyyatlarını da icra edirik. Amma hələ də bəzi əməliyyatlarımız var ki, plastik cərrahlarla sıx əməkdaşlıq etməliyik. Çünki sırf plastik cərrahiyyənin sahəsində hansı ki, bəzi rekonstruktiv əməliyyatlar var ki, təkcə implantla deyil, insanın öz orqanizminin toxumalarından tutaq ki, qarın divarı
toxmalardan, dərisindən, əzləsindən götürülmüş bir loskutun, bir flevin köməklə süd vəzinin bərpası və yaxud da kürək nahiyəsindən gətirilmiş flevin bir parçanın, latissimus dorsi flevi deyirik buna, onun vasitəsilə orqanın bərpası. Belə əməliyyatlarda bəzən hətta orada mikrocərrahların da köməyindən, tək plastik cərrah deyil, mikrocərrahiyyənin də yəni, köməyi lazım olur. Bu, sırf əməkdaşı nəticəsində gözəl bir nəticə əldə etmək mümkün olur. Assosiasiya haqqında yenə təkrar soruşmaq istəyirəm. 2024-cü il üçün dediniz ki, yeni bir planınız var və yenə bir konferans keçirmək istəyirsiniz. Bəs bölgələr necə? Oradakı insanları, həkimləri, mütəxəssisləri, çünki qəbul etsək də, etməsək də, bəzən bölgələrimizdə olan həkimlər dünyada baş verən yeniliklərdən kənarda qalırlar. Bəs onların marifləndirilməsi, çünki elm artıq addım-addım getmir. Böyük bir sıçrayış larla irəliləyir. Onlardan xəbərdar olmaq üçün bölgələrdən də həkimləri dəvət edirsinizmi? Bəli. Mütləq dəvət edirik. Çox yaxşı bir sahəyə toxundunuz. Demək biz təkcə konqreslərin təşkilə deyil, bölgələrimizdə olan həkimlərimizi unutmamaq üçün onlar üçün də aylıq vebinarlar, aylıq toplantılar, konfranslar təşkil edirik. Hansı ki, bu toplantılar bəzən canlı şəkildə keçirdirik. Yəni Bakı şəhərində Atun Onkoloji klinikasında, Millankoji mərkəzdə və yaxud da Atunun digər bir korpuslarında keçilir. Hətta bunu özəl klinikalarda eləməyi düşünürük, planlaşdırırıq ki, hər dəfə bir yerdə olmaqla hər kəsi daha ümumi bir çətir altında birləşdirə bilək. Amma bu canlı toplantılarda bəzən hər kəs iştirak edə bilmir. Bölgələrdən gələn həkimlərimizin çətinlik ki, hər ay, hər dəfə gəlsinlər, işlərini buraxsınlar. Onun üçün biz bunları bir dəfə canlı, bir dəfə onlayn şəkildə, bir dəfə hibrid şəkildə eləmək istəyirik ki, bu hər kəsə faydalı olsun, hər kəsə əl çatan olsun və periodik olaraq bəzi bölgələrdə də bu tədbirləri keçirdək, müəyyən seminarlar, toplantılar eləyək ki, oradakı həkimlər də bundan faydalansın. Həmçinin bəzi məsələn bölgələrlə işbirlikləri edib oradakı xəstələr də buradan Bakıdan gedən bir mütəxəssis dəstəsi ilə bərabər müəyyən yoxlamalardan keçirdək. Yəni bunlar hamısı planlarımızda inşallah ki, yavaş-yavaş həyata keçirəcəyik var. Sadəcə süd vəzi xərçəngi deyil, bütün xərçənglər çox maliyyə tələb eləyən bir müayinədir, müalicədir və s. və ilaxır. Və bildiyim qədərilə artıq əməliyyat prosesindən sonra da müəyyən reabilitasiya dövründə xəstələrin qəbul etməli olduqları müəyyən preparatlar var. Bunlar maddi tərəfindən, yəni sizin assosiasiya sadəcə həkimlərin bilgiləndirilməsi ilə məşğul olur, yoxsa pasientlərin də sağlam və belə deyək, stres yaşamadan, pul dərdi çəkmədən müalicəsini yerinə yetirmək üçün də müəyyən addımlar atırsınız? Təbii ki, biz çox istəyərdik ki, bunların hamısını assosiasiyamız güclənsin, hamısını həyata keçirə bilək. Hələ ki, bunlar hamısı plan olaraq mümkündür. Biz müəyyən, məsəl üçün, bizim konfranslarda müəyyən bizim məsələn, millət vəkillərimiz iştirak etmişdilər. Onlar bizə hansı problemləriniz var sizin sahənizdə, onları bizə müraciət edə bilərsiniz. Biz bunları Milli Məclisdə, dövlət strukturlarında qaldıra bilərik ki, bunların həlli yollarında işlər görək. Təbii ki, bu sahədə də düşünülür ki, necə etmək olar ki, xəstəmizə daha yardım, tək onların müalicə baxımından deyil, sonrakı etaplarda reabilitasiya dövründə də yardımcı ola bilək. Təbii ki, onkoloji xəstəliklər qısa müddətə sağalan xəstəliklər deyil və uzun müddətə müalicə tələb olunan bir xəstəlikdir. Sağalıb və mən artıq xərçəng sözünü və onunla bağlı hər şeyi həyatımda bitirdim. Belə bir şey mümkün olurmu? Necə ki, bayaq dedik, uzun ömür olduqca xəstəlik hamı öz xərçəngini tapır. Eləcə də uzun müddət xəstəlikdən sağalandıqda, bəli, orqanizm ikinci bir xərçəngə tutulmaq ehtimalı da var. Və elə xəstələrimiz var ki, hətta mən 20-21 il əvvəl yoxladığım vaxtda olan xəstələr var ki, hansı ki, bizdən öncə kimsə onu müalicə etmişdi, bizim yanımıza yoxlamalara gələn xəstələrimizdən indi sağ olan xəstələrimiz var, hər şey qaydasında olan xəstələrimiz var. Amma elə xəstələrimiz var ki, artıq 1-2 il əvvəl bir müalicə almışdı, indi problemləri olan xəstələrimiz var. Bu hamısı nədən asılıdır? Xəstəliyin müraciət etmə dövründən, hansı mərhələdə xəstəlik aşkar olmuşdur?
nə qədər erkən dövrdə aşkar olunursa, məsələn, xərçəngin 0-cı mərhələsi dediyimiz qeyri-invaziv mərhələ var ki, o zaman xərçəng hələ yayıla bilmir. O dövrdə xəstəliyi aşkar olanda onu götürməklə, həmin sahəni, kiçik bir sahəni götürməklə orqan almadan xəstə ömürlük bu xərçəng xəstəsindən qurtulmuş olur. Yəni belə bir nəticə əldə etmək olur. Amma artıq gec mərhələdə olan xəstəlikdə tutaq ki, xəstənin 4-cü mərhələsində olan xəstəyə biz müəyyən köməkli yardım edə bilirik. Amma sağalması biraz daha çətinliklər həm xəstəyə, həm maddi baxımdan, həm xəstənin fiziki gücü baxımdan çox çətinliklər yaradır. Erkən mərhələdə isə xanımlar təbii ki, check-up-dan keçməlidirlər, mamografiyadan keçməlidirlər. Bizdə isə hələ bu mədəniyyət tam olaraq formalaşmayıb. Əlbəttə, cavan müasir ailələr var ki, cavan xanımlar var ki, görürsən ki, deyirlər ki, mən ildə bir dəfə ən azı gedirəm, bu çox sevindiricidir, amma təəssüflər olsun ki, əksəriyyət hələ buna hazır deyil. Gələcəkdə səyyar formada skrininglərin keçirilməsini, məsələn, assosiasiya olaraq düşünmüsünüzmü? Tutalım xanımlara deyək ki, bildiyim qədərilə bəzi xəstəxanalar, hətta özəl xəstəxanalar bunu müəyyən südvəzi xərçəngi, ümumdünya südvəzi xərçəngi günündə adətən 2-3 gün edirlər, xanımlar gəlir, pulsuz müayinə olunur və bundan sonra yönləndirirlər. Amma elə bil bizim xanımlarda belə bir şey var ki, bilməsəm, heç nə olmayacaq. Bilsəm problem olar. Qoy nə vaxt üzə çıxar, o qədər. Ağrısı olurmu südvəzi xərçəngindən? Əslində dediniz, məsələ çox pis yanaşmadır, bilməsəm, amma acı həqiqətdir, var belə xəstələrimiz. Bizim ən böyük problemlərimizdən biri budur ki, skrining proqramlarımız hələ ki, ölkəmizdə tam yoxdur və təbii ki, bu ən birinci həll olunacaq məsələlərdən biridir ki, skriningi ölkə səviyyəsində təşkil etmək. Təbii ki, kimsə, hansısa bir həkim, hansısa bir özəl klinika, hansısa bir qurum bunu sporadik olaraq müəyyən bir sahələrdə insanlar arasında keçirtmək çalışır. Amma bu bütün ölkəni əhatə eləmədikcə çox da effektiv deyil. Skrining odur ki, xəstəliyi artıq aşkar olunmadığı dövrdə, yəni hələ aşkar olmadığı dövrdə üzə çıxartmaq. Hansı ki, onu xəstə əli ilə tapıb gəlsə, bu skrining deyil. Artıq bu xəstəliyin aşkar olunma dövrüdür. Amma hələ ələ dəyməyən, ultrasəs müayinəsindən görsənməyən, yəni xəstənin heç bir şikayəti ağrısı olmadan olan tapıntılar, hansı bir mamografiya müayinəsi vasitəsilə, hansı bir cihaz vasitəsilə tapılan tapıntılar skriningə daxil olur və bu zamanda onun xəstəliyin həm müalicəsi asan olur, həm təmiz genotipik sağalma ilə nəticələnir. Və qadınlarımız bəli, getməsəm, bilməsəm daha yaxşıdır. Bəzən biz xəstələrimizə deyirik ki, necə, yəni siz özünüzü necə alada bilərsiniz ki, müəyyən bir müayinəni təklif edirik, onlar bunu istəmirlər. Yəni siz uşaq deyilsiniz, bunu eləyin, olmasa əksinə rahatlaşacaqsınız ki, sizdə belə bir müayinə yoxdur, adı ilə heç olmasa müayinəyə göndəririk. Amma var belə xəstələrimiz hələ də, belə qadınlarımız. Hazırda dediyim kimi elm, texnika, səhiyyə çox inkişaf eləyir və dünyanın bir çox sahələrində artıq tibbdə, süni intellektdə kütləvi surətdə istifadə olunur. Hətta bildiyim qədərilə bir çox qonaqlarımız da bu barədə danışıb ki, artıq süni intellekt vasitəsilə 5 ildən sonra DNK-da yarana biləcək xəstəliklər görsənir. Yəni, mən təsəvvür edirəm ki, adicə mamografiya ilə mövcud xəstəliyi görmək istəməyən insanlar o gələcək 5 ili düşünərmi, eləyərmi? Bu çox üzücü haldır. Həqiqət xanım, dünyada tətbiq olunan, amma ölkəmizə hələ gəlib çıxmayan, amma sizin çox arzuladığınız hansı yeniliklər var? Sizin sahənizdə. Əslində, demək olar ki, şükür, südvəzi sahəsində biraz məncə yaxşı inkişaf eləmişik son illər. Yəni, hamı dünya səviyyəsində olan bütün protokollardan istifadə edir, müayinələri aparmağa çalışır. Ən az, yəni, ən zəif yerimiz genetik müayinələrdəki. Əslində, genetik müayinələrimiz də bəzi özəl klinikalar tərəfindən, bəzi başqa ölkələrə göndərilmə yolu ilə müayinələr aparılır. Amma bu genetik çox, müayinə dedikdə? Deməli, əgər xəstə südvəzi xərçəngi riski varsa, hansı bir onkoloji riski varsa, öncədən müayinəni aparmaqla bunu bilmək olur və yaxud da hazır xəstə artıq xəstədirsə, onlarda genetik xəstəlik ola bilər. Yəni müxtəlif deməli məqsədlərlə aparılır bu genetik müayinələr. Bu müayinələrimiz tərəfindən biraz məncə hələ də tam dünya səviyyəsində aparmırıq. Yəni az sayda olur. Bu apardığımız müayinənin sayı azdır. Yəni son 2 il əvvəlki Sangalin deməli konfransında
Orada belə bir nəticə, konsensus müzakirəsində nəticə oldu ki, bütün qadınlar, bütün sözləri xərçəngi olan qadınlar hamısı genetik məsləhətxanadan, məsləhətdən almalıdırlar, keçməlidir və oradan qərar verilməlidir ki, hansı xəstələrə genetik müayinə olunmalıdır, olunmamalıdır. Yəni, ilk daha öncəki illər müəyyən qrup xəstələrdə 40 yaş altı, əvvəlcə 50 yaş, sonra 50 yaş altı bütün qadınlara aparırlar genetik müayinələri, amma artıq bu son toplantıda bütün qadınlar genetik konsultasiyanı almalıdır və onların içərisində kimlərə genetik testlər aparılmalıdır, yönləndirilməlidir. Yəni, bu tərəfdən bizim biraz daha zəif yerlərimiz var. Bəzi, məsələn, kimya preparatlar var ki, düzdür, o tək bizdə deyil, bütün dünya ölkələrində, çox ölkələrdə, bütün yox, çox ölkələrdə yəni, bəzi yeni preparatlar var ki, onların əldə olması daha çətindir, bu sahədə var. Amma digər müayinə üsullarından hansı ki, histoloji müayinə, immunohistokimyəvi müayinə artıq ölkəmizdə immunohistokimyəvi müayinə olmadan, yəni xərçəng xəstəliyi diaqnozu qoyulub müalicə olan xəstələrimiz demək olar ki, yoxdur. Bu çox yaxşı bir haldır. Çünki hələ də bəzi ölkələrdə bu tam yəni icra olunmur. Bu müayinələr olmadan xəstələr əməliyyata götürülür və bu da xəstəliyin müalicəsində yanlışlıqlara gətirib çıxarır. Süd vəzinin MRT müayinəsi, mamografiya müayinəsi, tomosintez müayinəsi, yəni bütün bu müayinələr ölkəmizdə var, yəni rekonstruktiv əməliyyatlar, implantla bərpası, orqanın öz toxumalarla bərpası. Halbuki çox az müddət əvvəl bütün bunlar üçün xanımlarımız xarici ölkələrə gedirdi. Bəli, son bunlar bir 10 il ərzində bunlar əldə etdiyimiz nəticələrdir ki, bəli, bir 10 il öncə dediyim bu əksər dediyim heç bir ölkəmizdə icra olunmurdu. Həqiqət xanım, bildiyim qədər artıq verilişimizin sonuna yaxınlaşırıq. Necə keçdi vaxt bilmirəm. Son sualım bundan ibarətdir ki, bildiyim qədərilə bu yaxında Qazaxıstandan dəvət almışsınız. Bu barədə də bir iki kəlmə deməyinizi istəyərdim. Bəli, Qazaxıstan deməli assosiasiyasının böyükləri ölkəmizə gəlmişdilər və onlara bir toplantı etdik. Elə toplantıda da bizim də Qazaxıstanda toplantımız olacaq. Sizi ora dəvət edirik, orada çıxışlarınızı dinləmək istəyirik və ölkəmizdən 3 mütəxəssis ora gedəcəyik. Kimyoterapevt, cərrah, 2 kimyoterapevt və 1 cərrah olaraq orada ölkəmizi təmsil edəcəyik və mənim də orada mövzum biopsiyalar, yeni üsullar olan işarətləmə üsulları danışmadım indi o haqda. Hansı ki, süd vəzinin əllə tapılmayan, ancaq müayinələr vasitəsilə aşkar edilmiş şişləri hansı yollara işarələyib oradan çıxara bilərik, daha asan yol olsun, daha az toxuma çıxartmaqla, daha kosmetik görüntünü qorumaq məqsədi aparılan müayinələrdir ki, həm süd vəzində, həm regional qoltuq altı nahid olan əməliyyatları haqqında danışacağım. Və onları da əgər orada bizim növbəti kongresimizdə iştirak etmək üçün dəvət edəcəm və bu onlara bir memorandum imzalayacaq assosiasiyalar arası olaraq. Yəni gələcək artıq Qazaxıstanda skrining proqramları bir neçə ildir həyata keçirilir. Onların təcrübələrini öyrənək, necə bunu bacardılar, necə bizdə onlar bizdə olmayan nələr var onları görək. Yəni burada Qazaxıstan mütəxəssisləri yəqin ki, mərkəzlərdə oldular və orayla tanış oldular. Onları heyrətləndirən yaxşı mənada nə oldu? Burada nə apardılar özləri ilə? Onlar bizim xəstəxanaları, Milli Onkoloji Mərkəzi, Onkoloji Klinikanı yəni gəzdilər və yəni başı olaraq heç bir fərq olmadığını, yəni Qazaxıstanla bu mərkəz arasında yəni eyni, çünki Bakıda olan klinikalar həqiqətən yüksək səviyyədədir, hər bir şeylə təmin olunmuşdur. Amma bölgələri bilmədiyinə görə bir Bakı kifayət eləmir təbii ki, digər bölgələrdən xəbər tutmadığı üçün onları deyə bilmədilər. Amma onlar deyir ki, bizdə hər bir bölgədə yəni bu daha geniş əhatə ərazinin bütün bölgələrdə olmalıdır. Ucqarlarda hara ki gedə bilmirik, orada sizin bayaq dediyiniz kimi səyyar xidmətlər təşkil edirlər ki, orada yəni yoxlayırlar qadınları. Düz bizim ölkəmizdə də səyyar var ki, cihazlar ki, müəyyən müddətdən bir hansısa bir bölgədə qadınları yoxlanır. Amma bunu bütün ölkə daxili eləməyi inşallah ki qismət olar. Düşünürəm ki, sizin assosiasiyanın bu qədər peşəsini sevən və xanımlar üçün çalışan bir sədri varsa, mütləq bunu icra eləyəcəksiniz. Sonda istəyərdim ki, assosiasiyanıza məhz həkimləri dəvət eləyəsiniz və xanımlarımızı marifləndirmək üçün bir neçə kəlmə deyəsiniz. Bu sizin kameradır, buyurun.
Demək, mən bütün Azərbaycanda olan həkimlərimizi, cərrahlar, ümumi cərrahlar, ginekoloqlar, endokrinoloqlar, terapevtlər, diaqnostiklər, genetiklər, dietoloqlar, yəni nevroloqlar, psixoloqlar, yəni bütün süd vəzi xəstəliklərlə, yəni yaxından, uzaqdan bir əlaqəsi olan, bir öyrənmək istəyən süd vəzi ilə maraqlanan bütün gənc tədqiqatçıları, tələbələri, rezidentləri, hər kəsi bizim assosiasiyamıza qoşulmağa dəvət edirəm. Həmçinin tək qoşulmaq da deyil, bizim assosiasiyanın işlərində kömək etməyə onları dəvət edirəm. Məncə sizinlə birlikdə biz bərabər olsaq, biz bütün xanımlarımıza dəstək ola biləcəyik. Onları bu ağır xəstəliyə tutulmaqdan qoruyacaq və yaxud da tutularlarsa onların daha güclə, daha tez, erkən müddətdə bu xəstəlikdən qurtulmalarına kömək etmiş olacaq. Xanımlarımıza nə demək istəyirsiniz? Necə eləsinlər ki, erkən diaqnozu tapsınlar və uzatmasınlar son mərhələyə qədər? Qadınlarımıza onu demək istəyirəm ki, qorxmasınlar. Çünki süd vəzi xərçəngi qorxulu xəstəlik deyil. Yəni, bütün süd xərçənglər arasında ən müalicəyə tabi olan, ən yaxşı nəticələr əldə olunan bir formadır. Əgər siz bir də süd vəzinin olan hər hansı bir narahatlıq, mütləq deyil ki, bu xərçəng xəstəyidir. Süd vəzinin digər xəstəlikləri xərçəng xəstəliyinin dəfələrlə çoxdur. Yəni, onun içərisində xərçəng xəstəliyi çox az bir faiz təşkil edir. Ona görə çəkinmədən, qorxmadan ən azı gəlib yoxlansanız, biləcəksiniz ki, sizdə xərçəng xəstəliyi yoxdur, bu sizin rahatlanmanıza və olan probleminizin getməsinə daha yaxşı təsir göstərəcək. Çox sağ olun. Zəhmət olmasa vaxtında yoxlanın. Bəli, xanımlar. Çünki yaşamaq gözəldir. Çünki yaşamağı gözəl edən xanımlar var. Düşünürəm ki, dünyada xanımlar olmasa kişilər çox maraqsız yaşayardı və sağlam yaşamaq çox daha gözəldir. Ən azından rahat olmaq üçün könülləri narahatlıq görməsin deyə mütləq yalnızca süd vəzlərini deyil, bütün orqanların, bütün ailə üzvlərini bunu öyrəşdirmək lazımdır. Bütün Azərbaycan genofondunu qorumaq adına bütün ailə üzvlərimizi, yaşlılarımızı da, cavanlarımızı da bütün başdan ayağa çəkab keçmə mədəniyyətini yaratmalıyıq. Çox təşəkkür edirəm Həqiqət xanım, marifləndirdiyiniz üçün, gəldiyiniz üçün və bütün Azərbaycan xanımları adından gördüyünüz işlər üçün sizə təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm dəvətiniz üçün və belə bir şeyləri həmişə diqqətdə saxladığınız üçün. Sizlər olmasanız biz də belə həvəslə hazırlaşmarıq. Var olun gəldiyiniz üçün. Əziz xanımlar, bir daha qeyd edeyim ki, sağlam yaşamaq həqiqətən də çox fərqli və gözəl hissdir. Bunu hər birinizə arzu edirəm və hazırda ölkəmizdə mövcud olan savadlı həkimlərin sayəsində hətta hansısa bir xəstəliyiniz varsa belə zamanında onun aşkarlanması, erkən mərhələdə tapılması onun çox rahat və asan müalicəsinə səbəb ola bilər. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, növbəti verilişlərdə görüşənədək.